BMT ailəsi Azərbaycanla mina təmizləmə əməliyyatlarında kömək etməyə davam edəcək. Heydər Əliyevin 100 illiyinə həsr olunan ağac əkmə kampaniyasında iştirakımız da çox simvolik məna daşıyır. Qarabağın yaşıl gələcəyi üçün ümid toxumu səpirik. Bu sözləri BMT-nin rezident əlaqələndiricisi Vladanka Andreyeva jurnalistlərə müsahibəsində bildirdi. Azerbaijanda yeni və yaşıl enerji əsaslanan ağıllı şəhərlərin salınması ilə bağlı çox nadir mühit var. Biz ötən nöqtə Burada şəhər salma forumunda bu barədə geniş müzakirələr apardıq. İşğaldan azad edilən ərazilərdə geniş potensial görürük və burada tətbiq edəcəklərimiz gələcəkdə digər ölkələrlə də bölüşməyə səbirsizlənirik. Mina təmizləmə məsələsi də əməkdaşlıqda prioritetlərdən biridir. Biz ikinci mina təmizləmə məsələsi ilə bağlı ikinci konfransı keçirməyə hazırlaşıırıq. Tədbir bu il mayında Ağdamda və Bakıda keçiriləcək. Yenə də xarici təcrübələri təhlil edərək onlardan Azərbaycanın tətbiqini müzakirə edəcək. Həmçinin Almaniyanın müsahidə son dövrlərdəki Şəhri vəldətdiyi müsbət nəticələr barədə də danışılacaq. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı isə Azərbaycanda bir neçə layihə icra edir. Onlardan biri də su resurslarının səmərəli istifadə olunması ilə bağlı strategiyanın hazırlanmasıdır su resursları ümumiyyətlə dünyada ən aktual mövzu olduğuna görə BMT səviyyəsində BMT-nin su konfransı keçirilməkdədir. Hazır mart ayının 21-24-ü tarixləri arasında Nyu York şəhərində keçiriləcək su konfransı və çox təqdirəlayiq haldır ki, həmin konfransda konfrans sərcihvəsində ayrıca xüsusi bir tədbir keçiriləcək və orada side event, orada Azərbaycan da su resurslarının effektiv idarə olunması ilə bağlı həyata keçirilən fəaliyyətlər, mövcud problemlər və çağırışlar qeyd olunacaq. Həmin tədbir hökumət tərəfindən keçirilir və təbii ki, BMT qurumu olaraq FAO təşkilatı olaraq biz də bu tədbirin həyata keçirilməsinə öz dəstəyimizi göstərməkdəyik. Ümumiyyətlə FAO beynəlxalq təcrübənin Azərbaycanda reallaşdırılmasında böyük potensial görür. Biz faul təşərratı olaraq ölkənin ərzaq təhlükəsizliyi və ə, kənd təsərrəfatının dayanıqlı inkişafında ə, öz tövəmizi verməyə hazırıq. Nə ilə tövəmizi verəcəyik? Təbii ki, ə, dünyada tətbiq edilən ən effektiv praktikalar, innovasiyalar və xüsusilə son dövrdə ən kəskin problemlərdən biri olan iqlim dəyişmələrinin təsirlərinin azaldılması, xüsusilə, su resurslarının və gənc təsərrüfatına veriləcək dəstəyi ilə bağlı biz ə, bütün ə, təfəmmizi verərək beyn beynəlxalq arenada tətbiq olunan praktikaların Azərbaycana gətirilməsinə öz dəstəyimizi göstərəcəyik və sonda onu qeyd etdim ki, Zəngilan rayonunun Ağalı kəndinə yeni bir layihə başlayırıq. Bu da həmin əraziyə qayıdan fermerlərin orada daha yaxşı iş imkanları əldə etməsi və belə deyək, 30 ildə unutduqları bu kənd təsərrüfatı praktikalarının yenidən qazanılması və bir şey də qeyd etdim ki, bu 30 ildə texnologiya da çox inkişaf etdi. Yeni texnologiyaların öz təsərrüfatlarında necə tətbiq edilməsi ilə bağlı layihəmiz olasıdır totumla heyətdə də bir e, kiçik pilot model təsərrüfat üzərində də biz bunu tətbiq edəcəyik. 35-dən çox hökumət və BMT rəsmisi Ağdamda bir araya gələrək azad edilmiş ərazilərin bərpa və yenidən qurması, ora insanların qayıdışı və bu prosesdə beynəlxalq təcrübənin tətbiqini müzakirə edib.